Bir zemzem kuyusudur. Bağışlayın ben baş ağrı veren tamaşaçılar. Size kurban olun Rafael Muallim affeylecine. Bir zemzem kuyusudur. İsmail tabanın vurup tabanın altından su çıkıp. Ama İsmail'in zamanından öyle gelen su el anda akır. Bereket. Deyir sen de bir tabanı vur yere İsmail ol. Ama olma sanki. Gör senin de ayağın altından xeyri bereket çıxardıram ya yok. Deyir axı mən nəzir elə, mən getdim də İsmail oldum da Allaha xatır getdim, bir gənc vardı onu evləndirəm. Hana axı nə olub? Deyir bəs sən deyirsən nə ola? O gəncin əgər pərdə getsəydi kənara, o gənc evlənməsəydi, cinayət eləyəcəydi, içki içəcəydi, adam öldürəcəydi, bir şəhər, bir kənd onun davası ilə dağılacaqdı. Amma sən gedib onun qabağını alıbsan, o öylənib, onun iki dənə uşağı var, bir ələn olub düşdür, biri ələn olub o bazarda olan mömin adam, cəmaata xidmət eləyirlər, sənin də bulağın bızıraxır. Bəzən biz görmürük ya, ustadım. İsmail ələn görür, Həzrət İsmail bir dəfə dabanın vurdu yerə su çıxdı da. Biz elə bilirik ki, elə ayağımızı vuran kimi həmən ən yerdən su çıxmalıdır. Bəzən bərəkət fərqlidir. Hocur. Və əslən elə həmin ləhzədə çıxır. Onu ta biz görmürük. Buğdanı bağışlayın. Əkilləki yerə, o ləhzəki buğda gedir torpağın altına, kamra qoyalar, onu baxalar. O elə əkiləndən göbərir. O andan başlayır. Montay yavaş-yavaş gəlir yuxarı. Amma göverəndən sonra biz ya torpaqdan çıxdı yuxarı. Nəm sümbül açdı, gedib buğdanı dərməlik. Biz nəticəyə çox baxırıq. Amma bizim ondan iş, bizə deyib sən əkkinə gövərtməyi mənləndir. Və həccin umu işlərdə bərəkət yaradandı bizə. Allahu Ekber. O qəd gözəldi. Rafael müəllim. O qəd gözəldi ki, əsən adam istəmir bu sözdən keçsin. Həccin umu işlində bərəkəti nədir? Hər cəmiədə cəmaat çalışsa yoxsulluqları aradan aparsın, o cəmaat bərəkət olar. Həccə gedənlərə buyurur, əvvəl səyliyin aclarınızı, yoxsullarınızı, onlara bir yet. Bir qapıva, qonşuva bax dinə. Sən ki yercən Allaha görəsən, gör Allah yaradan burada ac diye susuz. Allah deyər, mən ki səndən çörək istəmirəm, su istəmirəm. Amma onu az eləmişdim sənin qonşuluğunda. Görüm ona fikir eləyirsən ya yox. Sənə mən vermişəm də. Sən mənim fəhləmizində. Amma mən verən ona niyə vermədin? Bu əvvəldir. Bu işi görsək həyatımız bərəkətli olar. Odur ki bu işi görsək Rafael müəllim ki bu işi görür gedir Məkkəyə. Bizlər ki onun yoxsul qonşusu yox. Gedəndən duyulərik. Gəlincə gözümüz yoldadır. Ay bacı bizim əlimizdən nə iş gələr? Davarıza yetişək, malıza yetişək, dükkanıza yetişək. Və hacı nə vaxt gələcək elə gözüm, həyat bərəkətli olar, şirin olar. Bir-birimizi görməyə ləzzət aparırıq. Vəxti biz həsadətimiz olmadı, biz şirin olduq, Allah da bərəkətini dökər bizim başımıza. Qonaq-qonaq istəməsə, öz sahabı heç birisin istəməz. Mən səni sevməsəm, Allah da bizi sevməz. Allah istəyir bizə ki, o malızın hesabı var, sənin öz payan var. Özgələrə də bir fikir eləcək. Özgələrə fikir eləsən, bərəkəti Allah tökəcək. Amma özgəyə fikir eləməsək. Dostlarımdan birinin bağışdı, mən baş ağrı verirəm. Dostlarımın birinin getdim bağına, gördüm bağının dövrəsinə sim çəkib dəmirdən. Gölüzə düşməsin, gilas bağı vardı. Dedim, bə bunlara niyə sən sim çəkibsən? Dedi ki, axı qohum qonşu gəlir, keçirlər bağa. Dedim, nə qədə yeyirlər? Gördü ki, mən istəyirəm ayrı söz deyəm. Dedi, yox, yemək də sındırırlar, qol butağın sındırırlar. Dedim, nə qədər sındırırlar? Sənin burada 50 dənə ağacın vardı. Mən deyirəm, 3 dənə ağacın qol butası izək bu ağaçlarından sındırırlar. Dedi, yox, eril olmaz, az olar. Dedim, onların meyvəsində yesinlər. Bu Allaha az deyək ki, bu ağaçda olan gilas, bənə də ola məsələn 50 girəm, O özgələr yiyəndə bərəkət odur. Allah o 50 girəmi, onlar deyər yiyib, bunu şişirdəcəyəm, eləyəm 60 girəm. Allaha azdır. Biz bir nüqtəyə işarə elədik ki, ələn bərəkətlər niyə az olubdur? Biz özümüz bağışıq bərəkətlərimiz az olubdur. Qədim hacılar haca gedəndə şəhərin yoxsullarını doyurub gedərdilər. Deyərlər, kimin oğlu istəyir evlənsin, onun toyunu eləyək gedər. Kimin qızı istəyir, ərə gez. Onun abrısını ifsə eləyək. Bəlkə yoxsuldur.
atasının yoxudur, kız istəmir sana. Allah da o gedib gəlincə qoyunları üçbə üç doğardı. Xəstəlik gəlsəydi uşağına, Allah xəstəlik uşağından götürərdi. İndi biz vermirik, Allah da bizə pul verib həyatımızdan bərəkət götürür. Yaxşı maşını var, amma o maşınından ləzzət aparmır. Yaxşı bənə tikib, ev tikibdir. Amma fil əksindən, şir əksindən sonra evində bir şey yoxdur. Qardaşı da qapısını açmır. Həccin bərəkətlərindən biri budur. Biz ki, istəyirik gedək həccə, Allahın evinə qonaq gedək, bizə buyururlar, Allah hamıza ruz eləsin. İstəyirsən, o həccidən yaxşı bəhrələnəsən, Allaha tərəfdən bəhrələnəsən, bir özündə də fikir yayginan. Nəyin var onlara Allah macinən eşikdə. İçərində gör nəyin var. Odur ki, bizə deyir, hər nə var onları tök eşiqə. Paltarlarımızın hamısını tökürük. Eşiqə, vəllah anı düşdüm, Rəfail müəllim. Əgər bir ad çasana biz təkəbbürümüzü töksək eşiqə, düşmənçiliyimizi töksək eşiqə, bir-birimizə özümüzü tutmasaq, həyatımız aşar daşar. Baxmayı, üzr istəyirəm bu cümləni demək. Mənim o bağım bostanım vardı, o kəsin ki, gücü çatmır ondan ya, baxır, ah çəkir, götürür bərəkət onunla. Bərəkət onunla götürür. Dostlarımdan biri deyirdi, gedirdim Tehrana, bir qoca qadından bir qoca kişini gördüm, yol qırağında durmuşlar. Əl qozadılar mənə, mindirə, mən mindirmədim. Xoşum gəlmədi, mindirmədim. Deyirdi, yaxşı maşın almışdım, çox bahalıydı. Elə bunlardan biraz aralanandan sonra, dedim, maşının içində, sigaret yandırmışdım, tüstü var. Elə şişəni verdim aşağı, tüstü çıxı eşiqə, vız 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 bir ağrı girdi maşının içine. Gündüm, özüm də tək idim. Hey, bu yan elədim, o yan elədim, ağrı gəldi, buradan çaldı. Buradan Tehran'a çıx, mənə o həyat oldu zəhər. O həyat oldu zəhər. Şuxluq elədim biləsinə, dedim, arını o qoca arvadından o qoca kişi göndərmiş. Sən onları mindirsəydin, buradan Tehrana 100 dəfə deyəcəklə atı 10 ruşad ol. Bilmirəm, bu veriliş dərzi eləmişəm. Ya ayrı veriliş dərzi eləmişəm. Mənim qəbul elədiyim mümin alimlərdən biri ki, sizin kimi çox dindardı, o özü mənə tərif elirdi, deyirdi, getdim bir kəndə, qısa deyərəm bunu. Orada mənə dedilər, şahid bu verilişdə deyəmi, ayrı verilişdə, biz gərək özgənin haqqını ayaqlamayıq, bərəkət götürürlər həyatımızdan. Getdim orada bir nəfərə mənə dedilər ki, burada bir ağa var, 50 dənə çörək yiyir. Təndirdə pişirirlər, çıxardırlar, 50-si yiyir. İnanmadım. Qonşumuz o övdəki olardı, mənə dedi, ağa gidək baxçıdan da. Getdik bunun xanımı çörək yapırdı, təndirdən çıxardırdı, 50 dənə saydım çörək yiyir. Sonra buna dedim, qardaş, bə sən doymursan, dedi, yox, yesəm yenə də azam, da yemirəm. Dedim, anı niyə? Dedi, mən bir gün getmişdim çölə, çox bağışlasın tamaşaçılarımız siz, susu var mənə bağımda. Çox bağışlayın, itim də yanımcaq gəlmişdi. Orada xanım çörək qoymuşdu, onu yedim. Süfrənin qalanı ki, var idi, çox xırxırda çörək, bu heyvan it baxırdı ona. Mən durdum, su ki, axırdı, gedirdi, çox da sürətinə, üz aşağıya düşmüşdü, su axırdı, gedirdi, surfanı çırptım suva. Bu heyvana vermədim. Üzün tutdu gövə, fəryat çəkdi bu heyvan. O vəxtdən gündə mən nə qədər yeyirəm, doymuram. Bunlar bərəkətli zindəki insandır. Bizlər, qədimkilər bir iş görürdü, quş da bəhrələnirdi, çölün heyvanı da bəhrələnirdi. Biz indi hamız adı yığmışıq, deyir, gələsən çox yıxsın, çox sənə qalacaq. Bu cür deyir, nə qədər biz çox yıxsaq, yükümüz ağır olacaq. Ləzzəti, faydası bizim olmayacaq. Gəlin biraz əlimiz açıq, gəlin biraz göylümüzü açıq. Hətta nə, mən müsəlman, qeyri-müsəlmanı demirəm. Hətta heyvanlarımıza gəlin, biraz rəhm eləyək. Bunun bərəkəti qəydər bizim həyatımıza. Vay olsun o kəsi ki, insana hürmətsizlik eləyək.